Bu gün yanvar ayının 31-idir. Azərbaycanın görkəmli dövlət xadimi, Azərbaycan Milli Qurtuluş Hərəkatının böyük ideoloqu Məhəmməd Əmir Rəsulzadənin doğum günüdür. Bu münasibətlə biz Bakıdan Moskvaya gəlmişik. Məhəmməd Əmir Rəsulzadənin nəvəsi Rəis Rəsulzadənin birlikdə Moskvadayıq. Bir neçə saatdan sonra Moskvada Rəsulzadənin anadan olmasının 135 illiyi ilə bağlı bir tədbir keçiriləcək və həmin tədbirdə biz iştirak edəcəyik. Qeyd etmək istəyirəm ki, biz bu tədbirə Rəsulzadənin həyat və fəaliyyətini əks etdirən kitabda gətirmişik. Bundan əvvəl isə Moskvada fəaliyyət göstərən Məhəmməd Əmir Rəsulzadə Məclisi tərəfindən rus dilində mənim Məhəmməd Əmir Rəsulzadə Enstitopediyası kitabım da çap edilmişdir və Rusiyanın demək olar ki, oxucularının ixtiyarına verilmişdir. Düşünürəm ki, bugünkü tədbirimiz çox maraqlı olacaq və Rusiyada yaşayan azərbaycanlıların Rəsulzadə sevgisinin bir daha biz şahidi olacağıq. Bu münasibətlə bütün xalqımızı, bütün Rəsulzadə sevər insanları təbrik edirəm. Çox sağ olun.